Hər kəsə salam. Mən Rafaela Xəsan Mən Lalə Əhmədzadə. və bu gün biz təzə podkast çəkirik. İlk dəfədir ki, Azərbaycan dilində çəkirik. Çindən, Çin mədəniyyətindən, Koreyadan, oradan buradan danışacağıq yəqin. Söhbət. Bir şey desən olar. Hə. İlk dəfə Azərbaycanda çəkirik. Hə. Keçən dəfə nə dildə çəkmişdik? Yox, yəni podkast birinci dəfədir. Deməli biz əslində başladıq danışmağa dramalardan və söhbətin yarısında bildik ki, gərək kamera qoşub podkast çəkərdi, nəinki belə danışdıq hamısını. Təzədən danışaq. Bir də başdan başlayaq. Deməli başlayaq. Bilirsən nədən başlayaq? Elə Çindən başlayaq. Çünki belə bir söhbət var ki, Lalə heç belə Çin dramalarına baxmırdı. Musiqi dinləmirdim. Hə, mən də dedim, mən az qala yalvardım bu Yearning Eyes-la. Dedim ki, bax bu Till the End of the Moon dramasına. Və çox qəşəng idi. Bu arada baxmayan varsa mütləq baxmalısınız. Çox tövsiyə eləyirəm. Mən də tövsiyə eləyirəm. Hətta ondan sonra başladım bir-ikisinə baxmağa. Sadəcə tema nədir? Çin dramaları Koreya dramalarından fərqli olaraq daha çox epizod var və daha travmalı. Daha travmalı. Bu arada dramadır, bildiyiniz dramadır. Yəni belə 5 epizod həyat çox yaxşı gedir, hər şey düzəlir. 5 epizod sonra başlarına elə bir iş gəlir ki, başlayırsan ağlamağa. Sonra 5 epizod sonra təzədən hər şey xoşbəxtçilikdir. Amma 40 epizod boyunca bunu düşünün də. Yəni belə-belədir bütün epizodlar. Hətta Till the End of Moon-u hər nə qədər bəyənsəm belə, 30-cu yoxsa 20 neçənci epizodları idi. Rafaelanın da həmişə update eləyirəm də ki, falan bölümdəyəm, belə olur, belə olur. Bir yerdə belə idi və mən vəbşi baxmıram, day bezdim bunlardan. Bir dəfəlik ayrılırlarsa ayrılsınlar, bir yerdə olurlarsa bir yerdə olsunlar, belə nə olur. Amma çox qəşəng idi. Ümumiyyətlə belə visuals olaraq drama çox gözəl idi və məncə fantastika janrında indi düzdür çox baxmamışam, yenə deyirəm. Birdən daha çox baxıb təcrübəli olan olar, amma mənim təcrübəm olan qədərilə Çin dramaları fantastika janrında daha qəşəngdir, daha belə visual olaraq səni o dünyaya apara bilirlər. Çox estetik. Çox estetik və fantastikadır həqiqətən görürsən ki də. Makyajlar, nə bilim, geyimlər, hər şey o qədər qəşəngdir, o qədər maraqlıdır ki də özü səni aparır bir növ. Həm də belə baxırsan, yəni cringe kimi gəlmir sənə ki, niyə siz məsələn uçurlar, çox zaman axı uça bilirlər. Yəni sən belə baxırsan və normaldır, yəni belə də olmalıdır. Özü səni o aləm real hiss elətdirir. Eynən. Normalda məsələn o tip dramalarda belə baxıb gülməyin gəlir ki, bu nə make-updır, bu nə paltardır belə. Olur elə. Düzdür. Bir dənə nədir Çin dramalarında, onu da deyim. Sənə də deyim. Körlə hamısını, davay. Qaş. Bir insanın qaşı niyə alnından vicdanına qədər çəkilər? Özdə qızların qaşları normaldır, oğlanlarda. İmində qaş bax belədir. Dağ kimi gedir də. Bir dənə onu başa düşə bilmirdim. Çox annoy elirdi. Bir dənə favori karakterim o başrol Taytaycin. Ona hər şey yaraşır. Amma əslində sənə deyim, mən belə çox dramaya baxmışam, fantezi dramalara. Ona görə deyə bilərəm ki, başqa dramalarda elə deyil qaşları. Mən bilmirəm, iminə elə bil bax bu Till the End of the Moon-da bilmirəm niyə qaşları elədi onların. Məncə digər bəzi fantastik janrlarda da elədir. Normal belə adi o deyil həyatdan olanlarda elə deyil. Hərdən elə bil normal da olur. Çox belə sən öyrəşirsən. Çox belə qəribə oldu ki, həm iminə sənə dediyim dramada qaşları elədi. Qaşları, təzə qaşları öyrəşə bilmirdim. Bir də saçları belə qəribə gəlirdi mənə çox. Əslində Koreyanın da bu tarixi seriallarına baxanda orada da uzun saçlar var. Sadəcə bu Çin dramalarındakı uzun saçlar daha fərqlidir belə. Çox uzundur. Çox qalın və uzundur. Belə bildiyiniz kukla saçı kimidir də. Ona görə biraz o belə təsəvvür edin, visuals belə background falan heç nə qəribə gəlmir. O iki faktor sizi arada belə realitəyə qaytarır ki, bu nədir belə? Amma çox qəşəngdir saçları. Yaxşı. Qəşəngdir. Yox, ciddi deyirəm, çox qəşəng. Qaşları başa düşürəm, sən nə edirsən. Amma saçları nə bilim. Bax, amma Taytaycinin bu dramadan danışırıqsa, Taytaycinin saçları
hansısa epizodlarda çox qəribə görsənirdi. Çünki elə bir iki rəngli idi. Elə bil burdan sarı fason idi ya qırmızı belə bir şey. Qırmızı, ay sağ Və ol. qalan saçlar qara idi nədənsə. Ona görə amma mən axı başqa dramalara da baxmışdım və orada normal görsənir. Saçları da oradan qəşəngdir. Başa mənim ümumiyyətlə Çin drama səyahətim belə başladı. Ondan sonra şeyə baxdım. O aktyoru o qədər bəyəndim bu arada. Bayluna çəkilən Love So Sweet. Ay sağ ol. Ona başladım baxmağa. Sadəcə dediyim kimi bölümlər o qədər çoxdur və uzundur deyə. Və mən K-dramalardan öyrəşmişəm. 16 bölümdə məsələlər həll olunur, bitir gedir də. Bunlarda sezon belə uzanır, başlarına gəlməyən qalmır. Bir yerdən sonra deyirəm ki, yaxşı, bildim də. Yəqin ki, xoşbəxt sonluq olacaq, ona görə saxlayıram. Amma yenə də deyim, çünki mən Çinlərə çox baxıram deyə, yəni deyim ki, birdən belə sən də ağlında qalmasın ki, həmişə epizod çox olur. Məsələn, axırıncı baxdığım dramalarda cəmi 22 epizoddur ya 23 epizod belə bir şey. Düzdür, 16 deyil, Koreyalılardakı kimi, amma normal, yəni belə baxa bilirsən. Həm də Koreyalılarda axı 1 saat olur bir dənə epizod. Burada amma 30-40 dəqiqəlik epizodlar deyə normal baxırsan. Baxaram. Yəni bax. Baxacağam. Hələ siyahıda olan bəziləri var. Məsəl üçün o First Frost yoxsa Frost Love? First Frost, hə. First Frost. Oradakı başrolu da bəyənirəm. Biraz fikir verdim ki, Çin dramalarıma başlamağıma əsas səbəb adətən hansısa bir aktyor ya aktrisa olmalıdır. Hə. Əslində mən də belə baxıram. Hə, ondan Estetik sonra. Ay sağ ol, cəhətdən. estetik görüntüyə görə. Məsəl üçün Taytaycını çox bəyəndim. Təzə draması. Təzə çıxır. draması çıxır, ona baxacağam inşallah. Yenə fantezi stildə. Yenə fantezi. Bir də oradakı o First Frost'dakı oğlanın. Aha, First Frost. Hə. Bax oradakı oğlanın başqa draması. Deyəsən Atmışdın danışmışdın mənə, sənə, hə? göndərmişdin, O Restart. Nə idi onun adı? Reborn idi deyəsən. Reborn. Bilmirəm, yadımda deyil. Baxaq. Baxaq. Hə, bax, Reset draması da qəşəng idi. Belə Baxdın sən ona, hə? Baxmısan, hə? baxdım. Və deyəsən ya 8 ya 10 epizoddur cəmi. 40 dəqiqəlik özdə. Şey, ona baxa bilərəm. Buna baxacağam. Sonra başqa dramalarını tanımıram əslində belə. Ağlıma gəlmir heç nə. Burada siyahımız var əslində. Mənə bu Mobius nəsə maraqlı gəlir. Mobius, o təzədir, hə? Ona deyəsən baxmaq istəyirdim. Bilmirəm, nəsə qaldı belə. Romandan çəkilib özü deyir. Bax, yaxşı söhbətdir. Onların, deməli, Çinlilərin çox dramaları var ki, romanlardan bu manixvadan çəkirlər. Elə bil ekranizasiya kimi gedir. Bu da mənə çox maraqlı gəlir. Məsələn, bax bu Till the End of the Moon da kitabdan çəkiblər. Özdə fikir vermişəm, adətən elə dramalar elə bil o visual olaraq daha qəşəng görüntüyə sahib olurlar. Məncə bir növ ideyaları olur deyə daha qəşəng alınır. Hə, düzdür. Sonra yavaş-yavaş keçək K-dramalara. Keçək K-dramalara. K-dramalar hardan başlayaq? Sən çoxdan başlamısan, hə deyəsən baxma. 21-dən mən ümumiyyətlə bu Korean culture-la belə deyək də, dramalarla tanış olmuşam və 2021-dən başlamışam mən. Mənim kimi elə. Sən də? Hə, 20-21-ci il idi. Prosta hərdən elə insanlar var ki, məsələn 12-dən, 13-cü ildən baxırlar. Mən həmişə belə baxıram. Mən də bir tərəfdən belə sevinirəm ki, ay nə yaxşı belə tez tapmısan da, necə tapmısan, mən bilməmişəm. Və yalan deməyim, mənə həmin vaxtlar heç maraqlı gəlmirdi açığı. Amma yenə hə, və 21 noyabr idi məncə mən başlayanda. İlk dramam şey olub, Doom at Your Service. Son In-guk oynayırdı. Adları biraz fərqli təmsil edirəm. Amma necə bəyənirəm. İlk orada Demon kimi idi, hə? Hə, bir növ şeydə ölümü təmsil edirdi elə bil. Baxmadım. Sonradan başlamışdın ona, yoxsa gedə-gedə başlamışdın? Sonradan. Deyəsən, yadımda deyil. Bilmirəm. Təsəvvür elə mənə o qədər ləzzət eləmişdi ki, ona yeganə o belə ikinci dəfə baxdığım K-dramalardan ola bilər. Normalda bu arada 2 dəfə baxmıram, çünki o qədər listimdə var ki, dramalar. Deyirəm, qoy elə baxıramsa təzə bir şeyə başlayım da. Hə.
Amma onu o qədər bəyənmişdim ki, bir də baxmışdım. Hətta ikinci dəfə baxanda həm dilimə belə practice olsun deyə alt yazıları oxumurdum. Prosta belə baxırdım. Ondan sonra Goblin idi. Goblinə keçdim. O Hə. klassik Ondan qabaq çəkilmişdi. Hə, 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 hə. 16-da 16. deyəsən. The Meteor Service 21-də səhv eləmirəmsə. Elə bil 21-in yanvarında çəkilmişdi. Mən noyabrda baxmışdım ilk qutarana yaxın. Sonra mən Goblinə keçdim. Eyni tipli janrdaydı deyə Instagram sayəsində bu arada tapıram elə bil Next dramamı. Goblindən sonra nəyə baxdım? Tam yadımda deyil, amma səhv eləmirəmsə Weightlifting Fairy Kim Bok-Chu var idi. Hə, ay çox sevirəm Çox onu. qəşəng drama idi. Baxdığım ən gözəl dramalardan ola bilər bu arada. Mən məsəl üçün çox xoşduram belə komedi olanda, nətər deyim belə, əyləndirsin məni, yormasın, ağlatmasın. Bəzi dramalar kimi. Bəzi ölkələrin Bəzi ay draması. sağ. Çox zövq almışdım da, ondan çox ləzzət eləmişdim. Qəşəngdir, hə. Bu arada oğlanın xasiyyəti də çox qəşəng idi. Həm də yəni belə təzə bir şey kimi gəlmişdi. Yəni mən belə görməmişdim belə xasiyyətdə olan insanlar, belə real həyatda belə deyək. Ona görə çox maraqlı gəlmişdi belə fairy kimi. Yəni sən Çox baxırsan soft bir inanmırsan karakterdir. ki, hə Hə. belə insanlar var belə xasiyyət, münasibət falan. Ya çox şirin idi bu arada. Əvvəl başda biraz qəribə gəlmişdi. Çünki qızın qardaşından xoşu gəlirdi. Onun sonradan qızdan xoşu gəlməyə başlayır, amma şey xoşuma gəlirdi. Hadisələri elə apardılar ki, yəni çox da weird gəlmədi. İlk başda mən belə videolar görürdüm. Dedim, bu nədir belə aləm dəyib bir-birinə, amma xaos yoxdur. Hə, yoxdur. Çox belə rahat, safe. Ay sağ ol, hə, rahat. cozy vibes. Cozy vibes. Sonra başqa. Mən bilirsən hansı dramadan başlamışdım? Məncə əslində həmişə deyirəm ki, bu dramadan başlamışam, amma başlamamışdım bu dramadan. Prosta ağlımda ən belə gözəl, ən birinci dramalardan olan, ağlımda yəni qalan, gözdə nədir onun adı? Flower of Evil. Flower of Evil'dir Çox deyəsən. gözəl Çox dramadır. gözəldir. Amma ondan qabaq bir dənə belə uşaq fason dramalar olur, bir nə bilim 6 epizod. Adı onun, gözdə onun adı nə idi? Sushi, Gaduri Sushi restoran belə bir şeydi adı. Çox belə qəribə drama idi, heç yadımda qalmadı belə baxanda. Ona görə Sayılmır o. hə, sayılmır. Ona görə hə, sayılmır. Həmişə deyirəm ki, ən birinci drama məndə bu Flower of Evil idi. Çox qəşəng idi. Həm də belə başqa cür idi. Yəni belə Çox fərqli idi bu romantika arada. elə bil yoxdur onun içində. Hə. Həmişə də belə təzə başlayanda elə bilirsən ki, Koreya dramaları həmişə romantik olur, belə stilli olur. Ona görə çox təəccüblənmişdim. Daha çox elə bir detektiv kimi, amma çox maraqlı idi bu arada. Bir dənə orada dipnot keçmək istəyirəm. Məsəl üçün mən adicə Squid Game-i də drama saymıram, K-drama saymıram. O qədər belə qloballaşmış bir proyekt kimi baxıram ki ona. Baxmayaraq ki ona da baxmışam, amma onu da saymıram mən də eyni zamanda. Qaysa Flower of Evil-a o baş roldakı aktyorun baxdığım ilk draması idi. Bu arada çox bəyənmişdim. Yəni xüsusilə o uşağın atasının arasındakı münasibət çox gözəl. çox fərqli idi. Yəni baxmayaraq ki, kimsə villain karakterdir, amma eyni zamanda bu onun valideyn öhdəliklərinə təsir eləmir. Yəni o qız elə bil onun üçün necə soft spot idi da. Çox qəşəng idi. Özdə ki, oğlan axı elə bilirdi ki, emosiya göstərə bilmir, sosiopat sayırdı da deyəsən özünü. Və buna baxmayaraq necə yanaşırdı. Qız olmasın, bu həyat yoldaşına da yaxşı yanaşırdı. Çox fərqli idi. Sonra bəs sən birinci dramalardan başladın yoxsa K-popdan? Dramalardan. Ona görə indiyə qədər mənim favorim daha çox dramalardır. Daha sonra çox belə maraqlı bir tema var. Mən əvvəllər K-popa qarşı deyəndə biraz qəribə çıxır, amma sevmirdim deyək. Hətta qulaq asan bəzi dostlarımı da arada belə antilik eləmiş ola bilərəm, belə deyək. Amma sonra bir gün mənim bu dinləyən dostlarımdan biri mənə bir mahnı atdı ki, yaxşı dramalara başlamısan, gəl bir mahnı atım, ona da qulaq as. Nəsə mahnıya qulaq asdım, mən bəyəndim bunu. Sonra ikinci və birinci qulaq asanda
BTS-in Pied Paper. İnşallah düz tələffüz elədim. Pied Paper. Çox qəşəng mahnıdır bu arada. İlk qulaq asdım, belə qəribə gəldi. Çünki dil yaddır. Baxmayaraq ki, kinolara, seriallara baxıram, hələ öyrəşməmişəm. Amma belə ritmi falan hamısı xoşuma gəlməyə başladı. Bir yerdən sonra gördüm ki, təkrar qulaq asıram. Sonra birdən yazdım ki, qızın özünə ki, BTS-dir, hə, bu belə şeylərdən qayıtdı ki, hə. Ondan sonra bir-iki mahnı da atdı. Ondan sonra da belə yavaş-yavaş qulaq asdım. Başlayanda düzü daha çox belə K-pop based başlamışdım. Amma son illərdə gördüm ki, mənim tərzimə daha yaxın R&B, indie və hip-hopdur. Hə, daha çox bunları dinləyirəm və Korean R&B çox bəyənirəm. Yəni çox fərqli gəlir mənə. Nədir belə? Ona görə çox zövq alıram dinləməkdən. Hətta deyərdim ki, son vaxtlar dramalara baxa bilməsəm belə, musiqilərimi dinləmək kifayət eləyir. Bəs sən necə oldu başladın ümumiyyətlə? Məndə tərsinə idi. Mən K-popdan başladım. Danışmamışdım sənə. Yox, bu arada bilmirdim. Mən elə bilirdim sən dramalardan başlamısan. Danışacağam indi. Deməli, mən K-popdan başladım. Özdə mən bilmirdim K-popdur. Çox belə qəribə bir şey oldu. Nəyəsə baxanda həmişə ona uyğun, oxşar postlar çıxır, düzdür? Yəni məndə heç vaxt K-pop, K-drama elə şeylər heç vaxt olmamışdı. Bir də görürəm, bir dənə video çıxdı qabağıma. Mən uca sonra biləcəm ki, Stray Kids'in Double Note klipi çıxıb. Klipi yox, Studio Chum'dakı performansı. Hə, gördüm mən bu edit olur, editlər edirlər. Deməli, məncə Kyunjinin editi idi. Mən baxdım, dedim, bu nədir? Birincisi, mən heç gözləmirdim ki, belə bir şey çıxacaq məndə lentamda. Və çox belə başqa cür görsənirdilər. Elə bir, yəni belə çox gözəl görsənirlər. Sən deyirsən, bax indi fantasy, Çin dramalar belə çox başqa cür görsənir. Fərqli, hə. Mən də belə orada da olur, hashtag falan. Hashtagdə yazılmışdı deyəsən Studio Chum bir dənə yazılmışdı. Başqa heç nə yazılmamışdı. Mən də bilmirdim bu nədir. Dedim, mən bunu tapmalıyam. Bu nədir? Getdim YouTube-da. O vaxtlar da 20-ci, 21-ci illər idi. O vaxtlar elə bil YouTube-da daha asan idi nəsə tapmaq, nəinki TikTok-da. Mən getdim YouTube-a, yazdım bu Studio Chum sözünü. Məndə Studio Chum çıxdı, bir-iki video çıxdı. Nəysə tapdım. Tapdım, gördüm ki, Stray Kids'dir. Stray Kids'in Double Note mahnısı. Hə, belə başladı. Bir də NCT qrupunu tanıyırsan. Yəqin NCT-nin NCT nə idi? NCT Wavy qrupu var, onların elə bilmirəm. Pod razdeli. O deyəsən Chinese memberlərdir də. Hə. Onların bir mahnısı var, Love Talk. Hə, Love Talk. Çox bəyənirəm. Bax, onların Bad Life bir də mahnısı, klipi və CIX qrupunun Movie Star. Bax, bu 3 dənə klipi mən getdim YouTube-a axtarmağa, belə öyrənməyə. Ona görə belə başladı mənim K-pop eram. Sonra uca hardasa, bilmirəm, bəlkə 4-5, 6 bəlkə də ay keçib ki, mən dramalara uca başladım. Deyəsən, hansısa mənim tanışım demişdi ki, bax, çox qəşəngdir. Mən dedim, nə bilim, mən Amerika serialına baxırdım. Ona görə, yəni belə mahnıları dəyişmək mənə daha asan idi. Nəinki Amerikanın serialları qoyum qırağa, başlayım Koreya dramalara baxmaq. Amma yenə də başladım və indi demək olar ki, Koreya və Çin dramalardan başqa heç nəyə baxmıram. Məndə də elədir bu arada. Arada bəzən nəsə çox fərqli kino görsəm bəlkə baxıram. Ya da belə kimsə təklif eləyəndə əslində oturub baxıram bir yerdə. Bir də mən Marvel-ı çox bəyəndiyim üçün Marvel-a nəsə olanda belə baxıram da, ya da bilmirəm. Xüsusi bir hal olmalıdır ki, mən ona oturum baxım. Amma əvvəllər düz deyirsən, daha çox baxırdım mən də. Və mənə bu arada mən dildə çox belə ümumiyyətlə Asiya mədəniyyəti ilə heç tanış deyildim də, demək olar ki, yəni alışmadığım və çox da açıq olmadığım bir mədəniyyət idi açığı. Ona görə belə birinci dəfə də o drama mənim də qabağıma necə çıxmışdı bu arada, Instagramda çıxmışdı. O vaxtı bir yayılışın danışmışdım da, sənə bir mahnısı var idi, təzə çıxan. Adı həmişə yadımdan çıxır. Amma mahnını çox bəyənirdim də. Belə spesifik bir lirik hissəsi var idi. Emin o hissəyə gördüm ki, edit düzəldiblər və bu Doom at Your Service-in səhnələridir də. Hansı mahnı idi? Hansı qrupun heç olmasa? Billie Eilish'in
Orada birisi deyir You made me hate this city. Hə, bildim. Hə. Mahnının adı yadımda deyil çünki. Baxdım ki, bax o hissəyə belə çox qəşəng bir edit hazırlayıblar. Beləyəm, deyirəm ki, ay bunlar yenə belə. Amma mahnını da bəyənirəm, deyirəm, yox, mahnıya da qulaq asmaq istəyirəm. Bir dəfə baxım da nə olacaq ki, belə baxdım və mən ümumiyyətlə Amerikan filmlərinə, nə bilim, seriallarına da baxanda mistik janr, belə fantastika janrını sevən biriyəm də, xoşuma gəlir belə şeylər. Orada da gördüm, nə bilim, işıq yanır, sönür, oğlan yox olur, nə bilim, nə olur, belə maraqlı şeylər zətlər. Sonra belə şey elədim ki, bir də baxsam heç kimə ziyan dəyməz də. Belə 2 dəfə, 3 dəfə sonra dedim, yox, bu mənə maraqlı gəlir. Qoy görüm adı nədir bu serialın adı. Hələ bilmirəm də necədir və Amerikan filmlərindən öyrəşmişəm ki, 40 dəqiqəlik epizodlardır, qısadır, belə də rahatdır. Və mən inanırsan o dramanı bir gündə qurtardım. Bir gecədə qurtardım. Səhər işə getməli idim. Təsəvvür elə, səhərə açmışam da, yəni yatmamışam bildiyin. Bir yoxsa 2 gündə qurtardım 16 epizodu. Hələ deyirdim ki, mən bunu necə qurtaracağam? 1 saatdır belə elə. Çox maraqlı idi, amma belə aparırdı səni. Hətta mən deyərdim ki, həmin period əslində düzdür 2016 çox gözəl il idi dramalar cəhətdən məncə, amma elə ən yaxşı dramalar mənə görə, düzdür indi də çıxanlar olur, amma 2022-yə qədər idi. Hə. 22-dən sonra daha belə eyni tipli klişe dramalar başladı və daha çox belə o vaxt Wattpad hekayələri olurdu. Belə gülməli, belə prosta klişe hekayələrdir də, elə bil eyni ssenarilər də oxşar, hamısı bir-birinə oxşuyur, belə eyni tipdə. Ona görə ya da bilirsən, bəlkə də prosta biz təzə başlamışdıq deyə bizə maraqlı gəlirdi. Yəni hələ belə niyə gülürsən? Yəni belə dramalar görməmişik deyə bizə maraqlı gəlirdi. İndi biraz experience var deyə deyirsən, mən görmüşəm bunu. Yəni nə qədər olar klişe şeylər çəkirsiniz. Əslində məntiqli var da, ola bilər, düz deyirsən. Bəlkə də əvvəllər də klişe idi, prosta bizə təzə gəlmişdi. Əslində bir nöqtədə düz deyirsən, çünki mən o vaxtı Goblinə baxanda keçirdiyim hisslərlə dramaya baxmağa başlayıb Goblinə baxmamış bir dostuma Goblini tövsiyə eləyəndə biraz şey gəlir, deyir ki, yəni qəşəng idi, amma belə wow olmadım, nə bilim, necə wow olmadın da. Bəlkə də düz deyirsən, o ilk baxdıqların ona görə sənə daha əziz gəlir. Çünki hə, bax Goblini götürsək, mənə də maraqlı gəlmişdi, amma indi belə düşünürəm və deyirəm, yəni nəyi maraqlı idi? Yəni Goblin çox da belə həm də bu şey var ya, onların arasında bu age gap. Elə onu deyəsəydim ki, 500 yaş fərq var aralarında, az qalsın. Nəyi bu qəşəngdir. Hə, həm də belə baxanda da çox yaşlı aktyordur qıza baxanda. Hə. Nəyi maraqlı idi? İndi yəni mən baxmazdım indi elə şeylərə. Adicə bu Esquire draması var, orada da axı age gap var aralarında. O advokatlar olan deyirsən? Hə. Ona heç baxmaq istəmirdik ki, age gap var, amma mən orada mı iki baxdım. couple var idi da. Birinin arasında, birində oğlan böyük idi, birində deyəsən qız böyük idi. Hə. Mən də baxsaydım, yəqin ki, qız böyük olana görə bəlkə baxmaq istəyirdim, prosta yenə də baxa bilməmişəm. Hələ ki listə durur. Pis deyildi, yaxşı idi o. Mən baxanda mənə elə gəlmişdi, elə bir dənə Amerika serialı var idi. Nə idi onun adı? Gözlə. Force Majeure gedir rus dilində. Yəqin ingilis dilində də elə gedir, yox? Force Majeure. Bax, mən deməli Esquire-ə baxanda elə vibe-lar vermişdi, elə bil bax o Force Majeure-a baxıram. Elə bil eynidir. Amma Force Majeure daha sezon bütün dilləri yenə qarışdırsam. Seasons da çoxdur. Suits. Görmüşəm bunu, amma baxmamışam. Hə. Bax onun vibe-larını verir, amma burada sezon çoxdur, epizod çoxdur. Koreya elə bil onun belə qısadılmış, çox qısadılmış versiyasını çəkib elə bil. Orada bəzi belə momentlər var idi ki, 2 dənə company bir-biri ilə həmişə belə dalaşırdı deməyim, amma yəni belə rəqabətdədirlər. Belə bir şeydi, hə. Bax onlar mənə bu Suits dramanın, serialın xatırlatmışdı. Vibe-larını verirdi, hə. Bu arada o rəqabət teması elədin, şey yadıma düşdü. Mənim baxdığım belə bu hüquqla bağlı olan şeydi. Attorney Wood neydi? Belə bir dənə vardı. Amerika yoxsa Yox, Koreya idi. O to the young to the gumi şey teması var idi. Bir dənə qız autizm sendromu qızı, səhv eləmirəmsə.
Hə, bildim. Hə. Adı yadımda deyil. Bax mən bilmirəm. ona baxmışdım. O qəşəng dramaydı. Onu çox bəyənmişdim. Baxmamışdın ona? Yox. Hə, o da qəşəng idi. Baxmaq istirdim ki, qaldı belə. Bir də şey fikir vermişəm. Bəzi dramalar var ki, o təzə-təzə çıxanda, ongoing olanda elə bil daha qəşəng gedir. Sonra qalanda elə bil qaldıqca Başa qalır. deyirsən nə isə qalsın. Ay sağ ol, hə. Həm də elə bil dramalar yoxdur. Bir də görsən 1000 dənə eyni Yaxşı zamanda, drama. eyni vaxtda 1000 dənə drama çıxır. Sən də uje bilmirsən hansına baxasan. Uje məcburi yarısı qalır, yəni dramaların yarısı qalır. Baxa bilmirsən ki, heç olmasa vaxt olmalıdır. Vaxt Vaxtı yox. olmalıdır, hə. Ya da o həmin o baxmağa çox yaxşı olan dramalar bir yerdən sonra deyirsən ki, nəysə buna baxmasam da olar, kaş həmin vaxt baxardım, getdi. Ya yarımçıq qalır çünki spoiler yeyirsən. Of, ən pisi də odur bu arada. Belə saxlayırsan, tam belə başlamaq istəyəndə elə bir spoiler gəlir ki, son bölümü bilirsən konkret. Məndə bu belə drama ilə olub. Nə idi onun adı? When Love Gives You. Tangerines? Hə. Bax, o qədər mən spoiler gördüm ki, uje dedim, yox, uje baxa bilməyəcəm. Mən ona hələ də baxıb qurtarmamışam, amma elə gözəl dramadır ki, hər bölümündə ağlayıram. Ona görə ağlamaq istəyəndə açıb baxıram, hələ ki 6-cı epizodda qalmışam. Mən oradan buradan baxdım, mən də gördüm ki, hər dəfə ağlayıram. Baxanda dedim, yox, nə isə qalsın bu. Çox Lazım emotional deyil. bu arada, hə. Hə, bu arada sənə danışdığım Çin dramada bir dənə Çin draması var ki, ağlayırsan hər epizodda. Amma yəni belə baxırsan heç nə olmur. Elə bu dramanı götürsək, Koreya drama, heç nə belə, yəni Heç kim ölmür, Hə. dava, dalaş yoxdur, amma o qədər belə emosional dərəcədə yüklü bir dramadır ki. hə, ağlamaq, ancaq ağlamaq qalırsan. Hə, ay sağ ol, belə necə son relate elədiyin nöqtələr olur o belə deyirsən ki, Hə, bax bu məndə bir dənə bu Çin drama var. Adı nə idi onun? Guy with the Yearning Eyes. Rus dilində Достойной любви gedir, ingilis dilində yadımda deyil. Gəl bax. Bax bu drama belə oxşuyur bu Koreya dramasına ki, belə hər epizodda baxırsan, ağlayırsan. Ona görə hardasa 5-ci ya 6-cı epizodda dedim, bəsdir. Hələ ki qalsın, yəni ağlamaq istəsəm baxaram. Eynən, bu arada mən də eyni cürə saxlamışam o birisi dramanı. Bu arada ailə dramalarından danışdıq, yadıma düşdü. Reply seriləri var, Reply 1988. Ha, sən buradan danışırsan. Sən şey deyəsiydin. Mən şey deyəsiydim, hə ki sən ona elə də Family baxmadın teması. axıra Hə. kimi. İkisi də çox qəşəng idi. Adı nə idi dramanın? Family Ahead. Go ahead. Go Ahead. Go Ahead. Bu Chinese versiyanın adıdır. Korean versiyanın adı Yadımda qalmadı çünki baxmadım ona. Oradan buradan elə belə editlərdən zatdan baxdım ancaq. Fabricated Family. Fabricated Family yoktur. İstehsal olunmuş. Necə adı yoxdur bunun? Aktyordan tapmalıyam. Family Matters yazmı bəlkə? Family by Choice. Fabricated Family. Yox bir. O bir adı unuttum. Bu arada mən Çin versiyanı adını unuduram. Go Ahead. Go ahead. Go Ahead. Mənə görə əgər tez baxmaq istəyirsinizsə həyatınızda vaxtınız yox, belə boş vaxtınız varsa, əslində Çin versiyanı nəyə xoşuma gəldi? Çox incə işlənib. Yəni həqiqətən o ailənin içində hiss eləyirsən, yavaş-yavaş onlarla bir böyüyürsən. Hələ tam baxıb bitirməmişəm, amma düşünün bitirməmişəm, bu qədər bilirəm. O xoşuma gəldi. Yəni belə slow gedir, everyday life görürsən. Çox xoşuma gəldi. Amma yox, belə tema nə gedir, overall nədir, məqsəd burada nədir, nələr baş verir bilmək istəyirsinizsə, Koreya versiyası yaxşıdır məncə. Və Koreya versiya başroldakı aktyoru bəyəndiyim üçün Çin versiyanı saxlayım. Han yox. Çox bəyəndim. Çox deyəm bilmirəm, bəyənirəm. Koreya versiyasına baxmamışam. Yəni oradan buradan baxdım belə editlərdən. Amma Çin versiyası çox qəşəngdir. Çox qəşəngdir. Belə, yəni belə çox yenə bu cozy vibes, bu family vibes verir. Həm də sən biləndə ki, orada axı 2 dənə oğlan olur. Elə bil ikisi də elə bil ikisi də oğlu kimi görür bu kişi, qızın atası.
Və sən bunları görəndə nə bilim, yəni çox belə ağlamaq istəyirsən deməyim, amma yenə belə eyni vibe'lar verir sənə ki, hərdən, yəni məndə olub, bilmirəm Koreya versiyasında elədir ya yox. Çin versiyasına baxanda məndə olub belə epizodlar ki, ağlayırdım. Ağlamağım yadıma gəlmir, amma gözüm dolmuş ola bilər arada. Hə də yəni belə oturub da bir day ağlamırsan da axşama Hə. kimi prosta. Amma o bir dramalar elə də vardı. Belə bir başlayırsan, bölüm bitənə qədər sən beləsən. Gülməli səhnəni belə gülür. Məndə bax bu belə demişdim indi Such a Good Love. Bax məndə o belə dramadır. Bir də görsən o nəsə belə gülməli momentlərdir, ağlamaqdan göz yaşından. Dayan qabağa alım. Ayda, hə. Family dramalarından bayaq onu gördüm ki, Reply 1988 məncə hamının baxmalı olduğu bir dramadır. Baxmamısan məncə sən ona. Çox gözəldir. Bu arada həmin periodda o Koreyadakı həyatı da göstərir bir növ sənə. Bir də çox xoşuma gəlir oradakı o ailə bağından əlavə qonşularla olan yaxın əlaqə, qonşuların bir növ ailə kimi olmağı çox qəşəng idi. Amma oradakı o başrol deyim, bilmirəm, başrollardan biri oğlan var. Adı Jonghan idi səhv olmasa. Məncə baxanlar varsa biləcək hansı karakteri deyirəm. Necə zəhləm gedir o oğlana. Zəhləm getmir, sadəcə o qədər cəsarətsiz oğlan idi ki və mənə səbəşdirən oldu ki, əgər o sevginin arxasınca gedə bilməyəcəksənsə, niyə o qıza boş yerə həvəsləndirdin, ümidləndirdin? Baxma ehtimalın var. Yəqin ki. Hə, çox qəşəngdir amma bax. Onda heç nə deməyəcəm başqa. Amma yeganə təsəvvür elə serial karakteri ola bilər ki, dramanın sonunda şapalaq vurmaq istəyirdim. Belə çox ciddi pis bir belə o içimdə əsəb var idi ona qarşı. Baxaram onda. Çox qəşəngdir. Belə bir drama deyəsən başlamışdım. Prosta bilirsən məndə belə hərdən olur. Drama çox belə keçmiş illərdə çəkilən, keçmiş, yəni belə vibe verən yox. Məsələn 2016-cı ildən qabaq çəkilən dramalar, orada onların bu obrazları, geyimləri, saçları çox belə qəribədir deyə mən baxa bilmirəm. Başa düşdüm. Hə, bu arada məncə sən bəzən visualla məndən biraz daha belə estetikliğinə önəm verirsən. Yəni mənə gərək bu aktyorlar da bu ümumi vibe'ları qəşəng olsun belə estetik cəhətdən. Belə görsəm ki, məsələn aktyor, bəyəndiyim olmasın, prosta belə məsələn zəhləm getmiş bir aktyor olsa baxa bilməyəcəm o dramaya. Mənim səbəbsiz yerə o bayaq danışdığım kimi qıcıq olduğum bir-iki aktyor və ya aktrisa olur. Onların dramalarına heç cürə baxa bilmirəm, amma qalan məncə hamısından overall okey oluram. Məsələn, o dramada da belə o həmin illərdə oradakı həyat maraqlı gəlmişdi, ləzzət eləmişdi. Bir də belə bilirsən nətər, bir hissə komediyadır. Arada belə gözlərin dolur amma ağlamırsan, amma gözlərin dolur, o da ləzzət eləyir. Belə overall çox maraqlı, çox ləzzət eləyirdi. Bir də mahnıları, o stilləri çox qəşəng idi, o da ləzzət eləmişdi. Bir dramanı məncə daha belə əziz eləyən, o sənə bir nöqtədə sənin favorin olan, eyni zamanda o stillər də olur. Əgər qəşəng o stisi varsa, o drama sənin həmişə yadında qalır. Məncə də. Amma belə 8-ci illərin vibe'larını verən, bir də əsas bu 40-50 onları çox bəyənirəm. Əsas da Çinlilərdə. Yox, yəni təzə çəkilmiş, amma o vaxtları göstərən dramalar. Məsələn, Çinlilərdə çoxdur belə, çünki onlarda axı respublikan period olmuşdu. Ona görə onlarda belə dramalar çoxdur, maraqlıdır belə, baxıram hərdən. İndi belə yadındadır sənə göndərmişdim treyler, editlər. Ayda adı nədir onun? O ilə başlayırdı, təzə drama çıxmayıb hələ çıxacaq. Bax, orada da respublikan period olmuşdu. Nə idi onun adı? Bayılı oynayan idi yoxsa? Yox, Bayılı yoxdur orada. Orada deməli... Yəni sən dramanı tapaq? Atmışdım sənə, bir dəfə də atmışdım. Story of König Palace dedi deyəsən. Bax, oradakı başroldakı oğlan bu dramada oynayacaq. Overdose. Atmışdım sənə. Yadıma düşdü. Bu Abdukundan. Bax, bu niyə danışıram mən bunu? Sən bu periodu sevirdin, bu periodu olan dramalar. Çinlilərdə bax bu perioda aid çox dramalar olur. Bir də axır vaxtlar görürəm ki,
90-cı illər, 2000-ci illərə də aid elə bu Go Ahead Family Bu da draması. O da kakras 90-cı illərdir deyəsən, hə? təqribi, hə. Hə. Bax çox belə nə bilim belə qəşəng vibe-lar verir. Form. Hə, form vibe-lar verir. Düzdür. Bu arada keçmiş dedin, şey yadıma düşdü. Sənə Samşik Samçon tövsiyə eləmişdim. Mən o da o dəfə sən axı səslə atmışdın. Hansı sözü səhv eşitdim? Samşip eşitmişdim. Mən də deyirəm Samşip Samçon nə? Bu nə addır belə? Əslində Google-da yazırdım, çıxmırdı. Orada nə idi onun adı ingilis dilində? Uncle Samşik. Hə. Mən bilmirəm. İlk dəfədir ki, tam tərcümə ediblər. Bu arada ingilis dilində başqa ad qoymayıblar. Samşik Samçon, Uncle Samşik. Hə. Baxdım ona yoxsa baxmadım? Məncə tam baxmadım desən. Heç başladım bilmirəm. Bilmirəm mən də. Deməli başlamalısın.